Uzun illər dostlar, şagird olduq məktəblərdə, sonra universitetlərdə tələb oldum, sonra xaricdə təhsil aldım, beynəlxalq müəllim oldum. Və bütün bu illəri özüm üçün indi analiz eləyəndə bir suala cavab verməyə çalışanda ki, niyə görə bizim bax, bu qədər ingilis dili dərsləri olmasına rəğmən bir ingilisə danışa bilmədik. Hələ də bu trend davam edir. Əslində cavabını tapmışam. Dostlar, cavab ondan ibarətdir ki, bizə əksər vaxtlarda, istər məktəbdə, istər universitetdə, İstərsə də kurslarda, əksər vaxtda. Dili yox, sanki dilçiliyi öyrədirlər. Sual, o nə deməkdir? Dil, dilçilik. Dilbəyəm dilçilik deyir. Xeyr dostlar, bu günlərin özündə də məktəblərdə bizə Azərbaycan dili dərsi keçirilir. Sual verirəm, o dərs niyə keçirilir bizə? Biz Azərbaycan dili bilmirik. O dərsə qədər biz Azərbaycan dilində danışa bilmirdik. Xeyr, danışa bilirik. Normal şəkildə ünsiyyət qururuq, anlayırıq və cavab veririk. Yaxşı, bəs o dərslər nə keçirilir bizə? O dərslərdə bizə Azərbaycan dilinin qrammatikası haqqında və daha da geniş ölçüdə baxsaq, formal Azərbaycan dili keçirilir. Yəni, dilin akademik yönləri keçirilir. Bununla yola çıxdıqda biz baxırıq ki, deməli, şərt o deyil ki, sən birinci bu qrammatik düsturları biləsən, İşin formal tərəfini biləsən, sən ondan sonra danışa bilərsən. Çünki sənin öz ana dilində bu baş vermədi. Sən dili ilk öncə öyrənmişsən, hələ heç məktəbə getməmişsən öncə. Sonra məktəbdə artıq o öyrəndiklərini praktik eləmişsən. Və sonra 5-ci sinifdə Azərbaycan dili əlavə edilir ki, sənə, hə, sən demə, filan cümlədə dediyim filan şey mübtədaymış, bu sifət imiş, bu isimmiş və s. və s. və s. Və sonra da artıq testlər şəklində universitetə daxil olursan və bu davam edir. Yaxşı, bəs bu xarici dili öyrənəndə biz niyə bu yanaşmanı etmirik? Niyə birinci işə mənimsəməklə başlamırıq? Niyə elə birbaşa özümüzü atırıq bu işin akademik tərəfinə? Axı, bu düz gəlmir, dostlar. İnsan beyni dili bir şəkildə öyrənir və ya da ki, mənimsəyir. İndi necə deyirsinizsə deyil. Bir formulası var bunun. Bu da necə olur? Uşaqlıqdan. Dinləmə, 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 dinləmə. Dili mənimsəmə. Heç özün də bilmirsən, hansı qrammatikadır, hansı falan-falan nədir, məktəbdə artıq təkmilləşdirirsən. Yəni, artıq danışdığın cümlələrin nə olduğunu, nəzəri hissəsini sora bilirsən. Xarici dildə isə tərsinə eləyirik biz. Nəzəriyəni birinci öyrənirik və düşünürük ki, nəzəri olmasa danışa bilmərik, nəticə yoxdur. Onun üçün, dostlar, anlamaq lazımdır. Sadəcə biz harada tora düşürük, sizə deyim, harada aldanırıq, orada aldanırıq ki, Mənimsəmə prosesi istəsək də, istəməsək də zaman alır. İstəsək də, istəməsək də, necə deyərlər, davamlı çalışma tələb eləyir. Təəssüf olsun ki, çox insanlar buna hazır deyil və yaxud da ki, təmbəli edirlər. Onlar istəyirlər ki, hazır bəzi modellər olsun, götürsünlər onu, əzbərəsinlər və o dildə danışsınlar. Və təbii ki, qarşı tərəf də bunu çox gözəl anlayır. Yəni, o təklif verən tərəf, kurslar. Və sizin istəyinizə olaraq dırnaq içərisində fərqli-fərqli güya metodlar hazırlayırlar. Və nəticə də yoxdur olsa. Ona görə, bu bizim istəyimizlə bağlı deyil. Beynimizin işləmə prinsipi var. Başa düşməli ki, işin akademik tərəfini biri öyrənmək bizə fayda yox, zərər verir. Səbirli olun. Çox asan dilləmə tekstları ilə ingilis dilini ilk öncə mənimsəyin. Ondan sonra isə, dostlar, nə qədər istəyirsinizsə öyrənə bilərsiniz, həmçinin də o dildə dilçi də ola bilərsiniz. Hər birinizə olar.